icbari tibbi sığorta fondunun vəsaiti hesabına tibbi sığorta xidmətlərinin göstərilməsi daha bir il əlavə dəyər vergisindən azad edilib. Bu, Prezident İlham Əliyevin bugün təsdiqlədiyi vergi məcəlləsinə təklif edilən dəyişikliklərdə əksini tapıb. Qeyd edək ki, qüvvədə olan qanuna əsasən icbari tibbi sığorta fondunun vəsaiti hesabına tibbi sığorta xidmətinin göstərilməsi 2020-ci il yanvarın 1-dən 1 il müddətinə əlavə dəyər vergisindən azaddır. Dəyişikliyə əsasən bu müddət daha 1 il artırılır. Beləliklə, icbari tibbi sığorta fondunun vəsaiti hesabına tibbi sığorta xidmətlərinin göstərilməsi 2020-ci il yanvarın 1-dən 1 il deyil, 2 il müddətinə əlavə dəyər vergisindən azad olacaq.